Yəni əqiqdə uşaq doğulanda yəni o kəsilən heyvana əqiq deyilir. Yəni, nə üçün oğlanda iki qurbandı, qızda bir? Bir ləfzdə gəlir ki, hədisdə hətta oğlan üçün də bir dənə o. Bir dənə. Lakin bəzi ləfzlərdə gəlir ki, iki. Lakin nə üçün? Şəriət belə baxanda bir siyasətdir bu. Bir üslubdur. Çünki qız uşağın istəmirdilər cahili dövrdə. Hətta indi də. İndi də görürsən ki, qız olur, deyir ki, ged abort elə. Hətta elə ailə var ki, deyir, qız dünyaya gəlsə, boşayacağım səni, arvadını deyir. Yəni, o vaxt həmən məsələlər indi də davam edir. Sadəcə forması dəyişib. Ona görə şəriət qızı biraz oğlandan, biraz maddi cəhətdən biraz ucuz eləyib. Oğlan biraz bahalıdır. İki qoyun. Aydındır. Qız biraz bu bir siyasətdir. Həmçinin övladlara baxanda qız daha savabdır. Qız gələndə dünyaya oğlandan daha savabdır. Çünki Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki, kimin 3 dənə qızı olsa, düzgün tərbiyə versə, düzgün öyrətsə, cənnət ona vacibdir. Cənnətə gedəcək. Hətta dedilər 2, dedilər də 2. Amma oğlan üçün belə şey yoxdur. Aydındır? Yəni bir üslubdur bu, yanaşma. Məsələn, biz baxsaq məsələn dinimizə, qadına bir dənə yeganə dindir ki, qadına hörmət eləyib. Qadına hörmətlə yanaşır. Qız uşağı var, doğulanda necə fəzilət var. Sonra ana kimi, qadın kimi, qadına ayrıca xüsusi yanaşma var. Ana kimi Peyğəmbər sallallahu əleyhi və səlləm yanına, Allah razı olsun. Peyğəmbər sallallahu əleyhi və səlləm yanına biri gəldi, dedi ki, ya Rasulullah, çox günah eləmişəm. İstəyirəm günahlarımı bağışlansın da, neyim? Peyğəmbər sallallahu əleyhi və səlləm dedi ki, anon var? Dedi, yox. Dedi, onda get salih əməllər gör, çoxlu. Çünki ana olsaydı, deyərdi, get ana o baxkinə. Çünki anada savab atadan çoxdur. Peyğəmbər sallallahu əleyhi və səlləm deyəndə ki, hansı daha çox hörmətə layiqdir və ya savab var? Dedi ana. Dedi sonra dedi ana. Dedi sonra dedi ana. Dedi sonra dedi ata. Ona görə ana üzünə baxmaq ibadətdir. Fikir versən, ümumən qadına deyin, ayrıca yanaşıb, hörmət eləyib. Heç bir dində belə şey yoxdur, qardaşlar. Görürsən, bəzi qadınlar özlərin belə ağıllı istəyir. Təbii ki, onların savadsızlığından ilə gəlir. Deyirlər, bu nədir İslam, bu nədir hicab? Hicab, onu sən başa düşmürsən. O, böyük mənaları var onun. Böyük mənaları. Onu sən başa düşmürsən. Başa düşmür ki, İslam dini qadına hörmət eləyib. Və eləməkdədir. Başa düşmür ki, qız uşaqlarını bastırırdılar. Deyə bilər ki, ərəblərdir. Ərəb yox, ərəbi qoy qırağı. Bu din ərəb üçün deyil. Ərəb zat söhbəti lazımdır öyrənməyə. Bu din, İslam dini hansı millətə üçün gəlməyib. Sadəcə ərəb ola bilər, birinci olub. Yoxsa Qurana fikir verəndə bu din hansı üçün gəlib? Bütün dünya üçün. Aydınlıq bütün dünya üçün gəlib. Qaldı ki, Ərəbistanda o vaxt bəzi qəbilələrdə qızlar öldü, indi də öldürürlər də. İndi də abort edirlər də. Hələ danışan hələ özü. Aydındır. Və ona görə, əlhamdülillah, qadına dinimiz böyük hörməti var. Ona görə əqiqdə hikmət var. Dinimiz nə deyib, orada böyük hikmət var. Böyük məna var. Aydındır. Yox, bak, qadının səfərə çıxmaq olmaz. Bəyənilməyi olmaz. Təbii ki, hər çox şeydə istisna ola bilər. İndi birdən elə bir vəziyyət olur ki, heç kəs yoxdur məhrəmi və gedmək, məsələn, mühümdir. Malicəyə və s. heç kəsi yoxdur. İndi, bəlkə onda, bəlkə. Amma belə, məsələn, əgər vacib bir şey deyilsə, çıxmağı düzgündür. Hətta həccə.
Məsələn, qadın var fiziki cəhətdən, maddi cəhətdən imkanı var, məhrəmi yoxdur. Həcc ona vacib deyil. Deyə bilər ki, mən gedirəm həccə də, məhrəmsiz olmaz axı. Həcc də səfərdir. Ha dedim ben qeyd etdim de ona. Ama kişinin belə deyil, məsələn, həyat yoldaşının işinə əlaqəli, hər bir məsələ çətinə əlaqəli gedə bilmir. Yanında başqa məsələn, bacısını, anasını. O sonda əgər başqa cür mümkün deyilsə. İndi məhrəmləri var da, yəni məhrəm yoxdur bir də ərindən başqa. Qardaşı var. Var. Ha, qardaşın qoş, aydındır. Qardaşı qoy və ya atan getsin. Qaynata məhrəmdir. Aydındır. Hə, çünki bu səbəb deyil də, ciddi səbəb deyil. Məhrəm? Orada bəzilər deyir ki, kimlər ki, bəzi hələ rəy var ki, yaşlı qadınlara biraz istisna var. Amma onun dəlili yoxdur da. Hə, qadın qadın. Bəzi alimlər deyir ki, yaşlıdırsa, əgər qadın həcci deməksən, hə, qadınların arasında gedə bilər. Amma bəzi alimlər həcci batil sayır. Və bəzi alimlər deyir ki, həcci səhihdir, günah qazanır. Məhrəmsiz getdiyinə görə. Aydındır. Ha, oğlan məhrəm də. Oğlu varsa gedə bilər oğluna. Problem yoxdur. Aydındır. Etməz o, 70 yaş var. Vallahi tək lazım deyil. Məhrəm aparsın. Bilirsiniz, orada bir dənə məna o demək deyir ki, məsələn, yanında adam olsun, qorusun. Həm yanında adam olsun. Xüsusən də 70 yaşı var. Kömək eləməyə və s. Aydındır. Özü də həcc özünüz bilirsiniz ki, adam çoxdur. Hamı öz fikrindədir, öz gedir daş atmağa və s. Onu kim aparacaq? Kim? 70 yaşlı qadındır. Yenə ümrə biraz yüngül olsa da, yenə indiki ümrələr həcc kimidir, demək olar. Həcc kimidir. Yəni, çünki bu viza məsələləri, gediş-gəliş çox rahatlaşıb. İndiki ümrələr, qabaq həcc necə idi, indi hələdir. Kəbənin ətrafında. Mütləq kömək lazımdır axı. Aydındır, qardaşlar. Sual var, qardaşlar. Şeyx, bəzi qardaşlar, belə deyəm, özünü İslam'a nisbət edən müsəlmanlar deyək də belə. Yəni, soruşursan, Qurana, Peyğəmbər sallallahu aleyhi ve sellem, ya təsdiqlərdən, şahadət üzərindədirlər də belə qismən. Lakin, məsəl üçün, Elşad Mirinin şübhələrindən onun... Zındığın aldını çəkməyir də, hə. Məsələn, deyilən, bəzilər var, hə. Bəzilər, məsəl üçün, o insanın fanatıdırlar da, deyək ki, belə. Onun gətirdiyi bütün şübhələri özü də zikr edir və... O kim deyir onun Allah? Təsdiq edir ki, yəni, düz deyir. Yox, o cahildir. Mason da Allah bilir, nə deyir, nəyi xidmət edir, Allah bilir. Onlar, hələ adamlar olur, yəni cəmiyyətdə dindən uzaqlaşdırmaq üçün insanları, Qurandan və s. Durub adam Qurandan nazir, ərəb dili heç nə bilmir. Quran nazir olub ərəblərə, xalis ərəblərə, Məkkədə, Qureyşə. Onlar bu ayələr nazir olanda, ayə nazir olanda içkini tərk elədilər. Hicabdan ayə nazir olanda örtdülər hətta üzlərin. İndi gəlib biri, məsələn, zındıq hansısa deyir ki, yox, lazım da öyr, bura məqsəd ayədə. Burada, xalis ərəblərdə nazil olanda hamı örtdü. Hətta üzlərin. Sən indi gəlmirsən, ərəb olmayan, o ayələri gətirib Qurandan, deyirsən ki, yox, orada məna. Yəni, belə eləməkdir, olədir. Biz hamısı nədədir? Yəni, şəriəti tabi ediblər ağıllarına. Ağlı necə dərk eləyir, o cür deyir. Əgər ağla aid eləsək dinimizi, hamısının ağlı bir cürdür. O mötəzillər var, axiləni firqələrindəndir. 19 firqə yollar, deyirlər, cəmaat, gəlin azaldaq da biraz, ayıbdır da, 19 təriqəti, gəlin azaldaq. Girirlər bir otağa, başlayırlar müzakirə, axırda münaqişəyə çevrilir, çıxanda olurlar 20 nəfər, 20 firqə. Çünki ağıl birləşmir, hərəsinin bir ağlı var. Hələm bir məclisdə ya, hələm ayrı-ayrı yerlərdə, ayrı-ayrı ölkələrdə, ayrı-ayrı zamanlarda görün ağıl nə gündədir.
Yani onlar ahlani firqələrindəndir. Onlar şəriəti tabi ediblər ağıllarına. Ağıl nəyi gözəl görürsə deyir, gözəldir. Nəyi gözəl görməsə, onun ağlı. Deyir, gözəl deyil, belədir. Olmaz elə. Ağıl tabidir şəriətə. Çünki ağıl şəriəti yanında acizdir. Ağıl şəriəti yanında acizdir. Çünki şəriətdə qeybi məsələlər var. Ağıl onu dərk elə. Ağıllar bu dünyada olan bəzi qeybləri dərk elə ruh. Nədir başa düşülmür. Ağıl hərisi bir şey deyir. Hələ burada olan şeylərdən ağıl acizdir. O ki, qaldı ahirət məsələlərindən, qeybi məsələlərdən. Aydın mı qardaşlar? Bəli. Bəzi qardaşlar da... Yəni, bəzi qardaşlar... Deist deyirlər. Yox, bəzi qardaşlar da qulaq asır. Hələ adamları qulaq asmazlar. Elmi bilənlərdən götürmək lazımdır. Hələ o şeylər qoyaq. Hətta dünyavi məsələlərdə yanaşsaq, dünyavi məsələlərindən. Düzgün deyil. Məsələn, dünyavi məsələlərdə hər birin mütəxəssisi var. Gəlib mən məsələn o tərəfdən deyirəm, ha, yox, belədir. Hələ deyil. Sən o dünyavi məsələlər qəbul eləməyəcək. Necə yəni? Dünya səni qəbul eləmir, din qəbul edəcək səni. Aydın deyil, qardaşlar. Olmaz, olmaz, hələ adamlara qulaq asmayın. Mən məsəl üçün qardaşlar deyir ki, flankəs deistdir, flankəsə qulaq asır. Mən məsəl üçün o deist dedikləri insanı dindirəm. Deyirəm ki, sən xarici inkarlısın. Deyir ki, yox, yox, qardaş. Orada dəstəmaz barədə, o barədə, bu barədə, bunların hamısını qəbul edirəm. Sadəcə olaraq bu hansılara ki şübhə atılıb, məsəl üçün də, yəni Peyğəmbər sallallahu əleyhi və səlləm öncələrlə belə oldu, falan belə elədi, onu belə elədi. Bunlar deyir, mən inanmıram ki, Peyğəmbər belə eləyər. Və yaxud da Peyğəmbər bu əxlaqda olar. Bilirsiniz, cəmaat avamdır. Cəmaat avamdır. Məsələn, eşidəndə ki, məsələn, Ayşə radiyallahu anhədə, Peyğəmbər sallallahu əleyhi və səlləm 9 yaşı var idi, Ayşə radiyallahu anhə evləndi. O, bunlar böyüdürlər bunu. Bu, əgər eyb olsaydı, o vaxt Qureyş, o vaxt daha doğrusu cuhudlar və s. kafirlər, Peyğəmbər sallallahu əleyhi və səlləm düşmənləri, müşriklər, bundan istifadə edərdilər. Bir dənə də ittiham yoxdur. Çünki bu orada adi bir şey idi. O vaxtı, hətta 14 əsr nöş gedirdən, 100 il bundan qabaq, nələlər tez gedirdilər. Yəni, nəinki burada, bizim dində, bizdə, hətta başqa dinlərdə də. Hətta məsələn, bəzi əsərlərdə, Rus əsərlərində məsələn yazılır, 20 yaşlı qarı girdi içəri, artıq qoca qadına baxırlar. Hətta tibbi cəhətdən də qadın müəyyən yaşacan doğmağı məsləhətdir, ondan sonra məsləhət deyil. Təxminən 23-24, hətta həkimlər deyir. Bunlar deyirlər, yox, hələm 28 yaşında, 30 yaşında fikirləşər, ərə geçsin, yoxsa yox. Bu nə deyil? O vaxtı bu, düzdür, biz indi elə bir vaxta gəlmişik ki, bizə qəribə gəlir bu. Çünki uzaqlaşmışıq o şeylərdən. Nə ki bu məsələyə? Bu misaldır. Çox məsələlər. Allah ki, bunu eyb eləmək, bunu qalxmağa, nə üçün belə özü ağıllı hiss eləmək. Hamısı, məqsəd nədir? Tənə eləmək dinə, tənə eləmək Peyğəmbər sallallahu əleyhi və səlləmə, tənə eləmək hədislərə, şübhə gətirməyə hədislərə, hamısı onu daşıyır. Yoxsa bu adi bir şey idi. Bəli, indiki zamanda bizə qəribə gəlir. Deyək ki, o məsələ çox şey. Aydın qardaşı, Allah ki, o demək deyir ki, biz həqiqəti inkarlayıq. Aydın dayı. Şübhə düşmüş adamlarla müamilə, yəni deist deyirlər. Yox, yo, deist kafirdir. Sən onu başa sal, başa sal, din nəsiyyətdir. Deyinə, deist kafirdir. Ateist, sadəcə ateistlər getdi, gördülər dəvdən düşdülər, moddan düşdülər. İndi başqa üsluba gəliblər şeytanlar. Deis. Başqa brenddir. Bunlar da kafirdir. Həmən şeydir. Sadəcə formalarını dəyişiblər. Sən ona başa sal. Deyinə, baxa sən bu əqidəndə olan, sən bu fikirlərdə olan dindən çıxır. Nəsiyyət elə ona, din nəsiyyətdir daha neyini yeyin. Şeyx, Peyğəmbəri inkar eləmir. Yəni, Peyğəmbəri sevirlər. Peyğəmbər sallallahu əleyhi və səlləmə o şeyi elə bir çox öz ağılları ilə problemdir də deyinə ki, sən həqiqəti inkar edirsən. Olmaz. Sən belə küfrə gəlsən. Təbii ki, cahildirsə təkfir eləmirik. Xüsusən də gəl, belə problem yoxdursa başqa şeylərdə. Amma hər halda təhlükədədir o. Hər halda təhlükədədir. Aydındır? Hə, qardaşlar. Ümumiyyətlə, həmişə, məsələn, nə kimi, qardaşlar gələndə, məsələn, bir gün qabaq, iki gün qabaq, artıq suallara fikirləşin.
Yoksa suallar var idi ha. İndi gelmiş oturmuşsa yadıma düşmür. Ha, onu gör ha. Onu gör ha. Qabağcadan yaz onu. Ha. Ha, bak gelmiş ha. Hamımız birbirimize baktık. Oraya yadıma düşmür. Sual var idi. O şüphelerden bir demeyi bulalım. Ay, bəsdir ya, şüphelerden ne işler. Ümumi cevap verdi ki, zındırlar qulaşmayın. Ha. Yok, bilirsiniz, reklam olmasın. O, heçinə də o. Yok, cahillər əsas fikri deyib, sən hərdən ad çəkmək olar. Hərdən lazım deyil. Yəni, o adam özü də xəstədir. O istəyir ki, ondan danışsınlar. Adı ilə məndən danışırlar. Bilsən, məndən danışır, mənə zikirlilər. Filan kəslər məndən, məclisdə məndən danışdılar. Hələ adamlar xəstə olur çoxsa. Psixoloji problemli insanlardır. Hə. Onlarda şey, biz nətə? Ehtiyac olanda ad çəkmək lazımdır. Amma ehtiyac olmayanda ad çəkmək lazımdır. Məsələn, elə xavariclər var, dəvətçilərdir, amma addan çəkmir. Elə xavariclər var, addan çəkirik. Aydın dəyə, qardaşlar. Hə, bəli. Bak biz, ha, biz de tekfirin Allah razı olsun. Allah razı olsun. Tabii ki onların əqidəsində var. Yani onlar əqidələrində problem budur ki, onların çoxusu qeyd etdikləri, onlar əqidələrini bilmirlər. Onlar sadəcə öz əqidələrinin, öz din, öz fikirlərdə necə yanaşıblar? Hissiyat üzərində, sevgi üzərində. Sevdiklerine ne geldi deyirlər. Əqidələr de bilmirlər. Bilmirlər ki, belə şey demək olmaz. Olan problemi budur ki, onların çoxusu cahildir. Ha, cahildir, özü de bilirsən. Çünkü var ya, biz onların yanımızdadır. Elə var ki, kardeşler, qohumlarda, atası, anasıdır, evdədir. Elə aileler var. Onların çoxusu sadəcə, özü de görürsün ki, onların çoxusu cahildir. Onlar cahil görür. Neyinki olar? Neyinki olar? Sufilerde de var. Yani küfür seleflerden başka. Küfür, bid'at, hurafat bütün firqelerde var. O zaman hoş görürsün. Demek Allah'ın samada olmağını inkar etmeye özü aydın da özü küfürdür. Veya demek Allah her yandadır. Özü küfürdür. Hatta onun arkasında namaz kılmak düzgün değil. Ümumi. Hem de yani biz kayda var. Bizde kayda var. Yani bak, tekfirde bizde kaydalar var. O kaydalarla çıkmıyor. O kaydalardan çıksak tekfir eləməliyik hamısın. Necə xavariclər o kaydalardan çıxıblar. Ona göre xavariç deyilir onlara. Ama bizde yok. Əhl-i sünnə və cəmaada kaydalar var. Kaydalara yanaşıb deyirik. Aydın da kardeşler. Kardeş bir dəfə bir yaxınlarda onların bir işini biliyorsunuz. Karşıma sual verin. Niye biz gidip hansısa bir başı ötende şirk olur? Siz gidip hansısa mesela sen Qaradaşı ötende şirk olur. Ona ne cevap verir? Yani ne için Qaradaşı ötende şirk olmur? Başka daşı ötende şirk olur? Birinci düzgün müqayisə deyil. Ne için? Çünkü şəriətdə, İslam dinində bir dənə daşı dünyada icazə verilib ötbey. O da Qaradaşdır. Qaradaş bu dünyanın daşlarından deyil. Bir rivayətdə gəlir ki, cənnətdən gəlib. Və bu bir. İkinci Peyğəmbər sallallahu aleyhi ve sellem öpüb ona görə öpürük. Necə Ömər bin Xattab deyir, daşa baxıb deyir, sən bilirəm ki, sən nə xeyir verirsən, nə də zərər. Sadəcə öpürəm səni, çünki Peyğəmbər sallallahu aleyhi ve sellem öpdü. O yeganə daşdır. Onu müqayisə eləmək olmaz. Bax, bidət əhlinin problemləri odur. Problemlərindən biri. Onlar götürürlər, hansısa haradasa, məsələn, qara daşı öpmək olar. Onlar deyirlər, aha, onda qutardır da, hər daşı öpmək olar. Allah pirdir, gəlin öpün. Deyəndə bunu öpəyə var, deyir, yox, bəs qaradaş öpürlər axı. Olmaz elə, düzgün müqayisə deyil. Hamısı öpə bilir o daşı, yaxın olur. Valla indi çox çətindir. Amma öpəyə olar, öpəyə olar, və ya işarə eləyirsən, o təvafda, o sünnədir ki, öpə bildin öp və ya işarə elə, keçirsən təvaf başlayır. Amma həqiqətən xeyri yoxsun. Yox, heç nə, heç nə. Yəni, bəzi amamlar, mən onu da deyim sizə,
həccə gələndə, ümrəyə gələndə elə bilirlər ki, qaradaşı öpməsə, bu ümrəsi həcci qəbul olmayacaq. Qaradaşı yaxın ətrafında zəif adam ora girə bilməz. Girə bilməz ora. Ya girib hamısı əzəsən gəri, hələ o daşı öpmək də düzgün deyil axı, qardaşlar. Neyse, savadsızlıqdır hamısı. Savadsızlıqdır, qardaşlar. O həcci şərtlərdən deyil, ümrənin də şərtlərindən deyil və salam. Sadəcə kimlər ki, müqayisə ilə onlar, düzgün müqayisə deyil, batildir. Aydındır. Yəni, şəxsiz dediyiniz kimi, əgər təkfir olunsaydı, onda yəni, əhl-i sünnə adı altında olan o sufilər zatlar çoxdur. Yox, təkfir olunmağı olsa, çoxsu təkfir olmalıdır. Yəni, Allahın adı sifətlərində şey eləyənlər. Çünki çoxsu da küfür var, şirk var, bidət var, mimri gecə var, çox şey var. Yuxu var. Yəni, lakin biz əhl-i sünnə var, cəmaq, baxmayın, onlar bizi kəfir görür hamısı. Lakin biz onları təkfir eləmirik. Baxmayaraq sözləri küfür saysaq da. Aydındır, qardaşlar? Şeyx, bu rafizlərdən məsəl üçün, bizə mücəssimə ki, deyirlər. Ki, yana, onlar demir ki, əşarilər də deyir də. Onların özlərində məsəl üçün, bu mücəssiməli Allaha məsəl üçün simzat nisbət eləməyiz. Onların özlərinin kitablarında məsəl üçün mücəssimə. Yox, bilirsiniz, onlar ümumiyyətlə, bir də təhlə, hamısı ziddiyyatdadır. Onlar ziddiyyatdadır. Onlar özləri, məsələn, götür əşariləri və ya külləbiləri, maturidiləri. Onlar özləri də, onlar birinci Allahın sifətini eşitəndə, birinci cisim verirlər ona. Sonra deyirlər, yox. Və inkar edirlər həqiqəti. Həqiqəti başqa sonra məna verirlər. Aydındır. Həm özləri cisim verir, sonra da təvil edir, başqa məna verir. Hansı ki, o məna da məxluqda var. O məna da məxluqla var. Düzdür, Allahın sifətləri var da, o firqələr ki var, hansılar ki azıblar, sələfin yolundan çıxıblar, hansı ki özləri də etiraf edirlər ki, sələf belə deyildi, sələf necə gəlib o cür qəbul edirdi. Onlar hamısı nədən qorxublar? Oxşatmaqdan. Ona görə cürbəcür qaydalar özlərinə eləyiblər, cürbəcür qaçıblar oxşatmaqdan, yəni mislində. Təbii ki, Allaha oxşatmaq olmaz, onun bənzəri yoxdur axı. Nə yoxşadasan? Allah Taala buyurur, leysə kəmisli şey. Onun mislində heç nə yoxdur. Sonra buyurur, və huvas səmiul basir. O eşidib görür. Aydındır. Lakin onlar elə fikirləşiblər və istəyiblər ki, Allaha oxşatmasınlar, qorxublar, oxşadarlar, inkar ediblər. İnkar ediblər Allah Taala sifətlərini və giriblər başqa problemə. Hamısı nədir? Düzgün yanaşmamaqdan. Və budur. Allah razı olsun. Bəsdir qardaşlar. Allah razı olsun. Allah bizə işin faydalarından etsin. Salamu aleykum, rahmetullahi wabarakatuh.